Salam əziz dostlar, hər vaxtınız xeyir. Yaşamaq gözəldir. Ölkənin ən rahat ailə sağlamlıq proqramı canlı yayımına başlayır bugündən. Və çox dəyərli bir dostumuzla, çox dəyərli bir qonağımızla, çox dəyərli bir mütəxəssislə bugün çox vacib bir problem ətrafında müzakirə aparacaq. Bu müzakirəyə siz də qoşula biləcəksiniz hər zamanki kimi. Hər vaxtınız xeyirli olsun. Əslində biz mövzumuzu açıqlamazdan bir neçə gün öncə də demək olar ki, bütün tamaşaçılarımızın diqqətinə çatdırırıq ki, efirdə müzakirə edəcəyimiz mövzumuz nədir və tamaşaçılarımızın diqqətini mövzumuza və maariflənəcəkləri nöqtəyə çəkirik. Bugün də çox önəmli Murad demişkən, çox önəmli bir mövzunu müzakirə eləyəcək. Xüsusilə də bizim bugün müzakirə eləyəcəyimiz problemdən yer kürəsində ümumiyyətlə milyonlarla insan əziyyət çəkir deyirlər. Xüsusən də qadınlar, bəli. Təkcə Rusiyada 1 milyondan çoxdur artıq bundan əziyyət çəkən qadın. Kişilərin sayı açıqlanmır, qadınlarda daha çox özünü göstərir. Ancaq kişilərdə də yoxdur demək deyil. Uzun sözün qısası, günün müzakirə mövzusu sistit deyilən bir problemdir. Eyni zamanda böyrəkdə özünü göstərən problemlərdən biz danışacaq, geniş müzakirəmiz olacaq. Sizin belə narahatlığınız varsa, belə ağrınız, sancınız, belə bəlanız varsa, bunun əlamətlərini sadalayacaq birazdan. Həqiqətən buna bəla adını, deyə bilərik. Adını eşidib, özünü bilməyən, ya da ümumiyyətlə heç adını eşitməyənlər də var. Ola bilər ki, dünyada milyonlarla insan buna nəzər çəkir, hər ailədə də yoxdur. Və bu problem haqqında ümumiyyətlə eşitməyənlər indi əlamətlərdən xəbərdar olacaqlar ki, əslində bu xəstəlik özünü necə göstərir, əlamətləri necədir. Ümumiyyətlə bu barədə hər şeyə aydınlıq gətirməyə çalışacaq. Bir balaca anonsları təqdim eləyək. Ümumi olaraq məsələdən xəbərdar hali olasınız, ondan sonra qayıdırıq. Çox dəyərli qonağımız olacaq studiyada, onu dəvət eləyəcək bura. Dünyada 500 milyondan çox insan xroniki böyrək çatışmazlığından əziyyət çəkir. Bəs səbəblər nədir? Xəstəliyə daha çox kişilərdə, yoxsa qadınlarda rast gəlinir? Üşümək böyrək çatışmazlığının əlaməti ola bilərmi? Və bir neçə saniyədən sonra burada olacaq mütəxəssisimiz bizə bu anonsda gördüyünüz bütün məsələlər barəsində cavab verəcək. Bəli. Bütün məsələləri aydınlaşdıracaq. Böyrəkdə problemlər niyə yaranır? Sistit nədir? Böyrək çatışmazlığı deyirlər. Böyrək hara çatışmır? Niyə çatışmır? Böyrək çatışmazlığı ifadəsi əslində bizə nədən xəbər verir? Və böyrək çatışmazlığı birdən-birə mi yaranır? Bu illərlə formalaşan xəstəliyin nəticəsində olur? Hansısa irsi problemdir, nədir? Bundan hamısından danışacaq. Çox dəyərli qonağımız var. Dəvət eləyək studiyaya, alqışlayaq. Həkim nefroloq Rəşid Mahmudov Azərbaycan Tibb Universitetinin müalicə işi fakültəsini bitirib. Mingəçevir Şəhər Mərkəzi Xəstəxanasının nefrologiya şöbəsində interna keçib. Bir sıra ölkələrdə beynəlxalq kurslarda iştirak edərək sertifikat qazanıb. Türkiyənin Ankara şəhəri Qazi Xəstəxanasında kurs keçib. Böyrək, CD ifrazatı sisteminin kəskin və xroniki iltihabı xəstəlikləri, sistit, pielonefrit, glomerulonefrit, pielit, nefrotik sindrom, böyrək çatışmazlığı, böyrək taşı xəstəliklərinin müalicəsi ilə məşğul olur. Xoş geldiniz. Xoş geldiniz, doktor. Hər vaxtınız xeyir olsun. Bizim dəfələrlə qonağımız olan əziz dostumuz, xoş geldiniz. Şərq-Qərb klinikasının dəyərli mütəxəssisi. Buradan sizin klinikanın bütün personalını salamlayırıq. Rəhbərliyi başqa olmanın üçün. Mən də salamlayıram, çox sağ olun. Bizim çox dəyərli dostlar çalışırlar orada. Hər birinizə uğurlar diləyirik. Böyrəkdən danışacaq. Ölçüsü, əslində o sizin qarşınızda bir mulyaj var, bir görüntü var. Amma böyrəyin ölçüsü o boyda deyil. Böyrək haradadır? Haranızda olur böyrək? Bura, bu hissəni deyirsiniz. Əslində, yanılırsa mı? Xanımcısınız göstərir önlən bu tərəfdə. İnsanlar böyrəyin biraz belə kənarda yerləşdiyini düşünürlər. Amma böyrək birisi arada yerləşir. Baxın. Bəcə baxanda bilinirəm. Yəni, onurqadan çox da kənarda deyil. Biraz mərkəzdədir, biraz ortaya gedirsiniz. Amma o kənarda yerləşməsinin, sizin düşünməyinizin səbəbi var. Çünki adətən böyrəyin ağrısı sancısı olanda oralarda özünü hiss elətdirir. Və siz düşünürsünüz ki, böyrək buradadır. Böyrək əslində burada deyil, haradadır. Və böyrəyin funksiyaları, böyrəyin xəstəlikləri, problemləri, bunlar əlamətləri ilə necə özünü göstərir. Bunlar hamısını biz deyəcəyik. İnteraktivdə bir sualımız olacaq bizim. Və bunun cavabını sizdən öyrənmək istəyirik ki, ağrı kəsici atırıq da, tez-tez. Başımız ağrıyanda, dişimiz ağrıyanda, nə bilim, ümumiyyətlə də bütün ağrı problemlərində insanların üst tutduqları ya
evdə kimsə adətən belə ağrı kəsiciləri qoruyub saxlayır və evdə kimsə başı ağrıyanda onunla bir-bir paylayır. Ya iş yerində belə bir adam olur ki, onun çantasında ağrı kəsicilər olur, ya da ki, yedir ya apteka deyirik ki, mənə bir dənə ağrı kəsici ver, o da belə üzümüzə gözümüzə baxır, ucundan bahasından nəsə bir şey verir ki, gəl götür at. Ağrı kəsici, amma əslində tamamən yanlış formada istifadə olunur. Biz də ağrı kəsicilər böyrək çatışmazlığına səbəb olarmı deyə soruşuruq sizdən. Bu qədər ciddi, yəni böyrək çatışmazlığı, yəni böyrəyin olmaması, böyrəyin bizim işimizə yaramaması, böyrəyin işini çatdırmaması, artıq böyrəyin orqanizmə zərər verməsi. Ağrı kəsici buna gətirib çıxararmı? Bax, bunu öyrənmək istəyirik sizdən. 81-854-də yazıb yollaya bilərsiniz. Biz də Rəşid Məhmudovdan bunları hamısını soruşacağıq. Və böyrək çatışmazlığı. Amma verişin sonuna qədər. Əslində böyrək çatışmazlığı deyəndə insanlar belə deyək ki, qaranlıq bir yerə düşür deyə bilərik. Çünki əslində onlar üçün aydın deyil məsələ. Böyrəyin çatışmazlığı nədir? Nə çatışmır böyrəkdə? İlk öncə mənə keçən verilişdən sonra çoxlu zəhnər gəldi. Yəni bir neçə nəfər adam dedi ki, mənə bizim adımızı çək, bizi salam göndər. Mən var namusun salam, xüsusən atamla baxır mənə bu verilişə. Yəni böyük səbirsinə gözləyirlər. Onlar salamlayır. Bizi sanırıq bu, hər kəs burada. Var olsun. Böyrək çatışmazlığı sadə bir dillə, sadə bir cümlələ əvəz olunan bir şey deyil. Yəni başa düşülən bir şey deyil. Böyrək çatışmazlığı elə bir şeydir ki, yəni bu axşam yatıb səhər duranda əmələ gələn bir şey deyil. Bu zaman lazımdır keçməyə ki, əmələ gəlsin. Yəni burada birinci növbədə böyrəyin çatışmazlığını yaradan səbəblər ən birinci götürülür irsi faktorlar. İrsi faktor. Bəli, yəni irsiyyətdə olubsa, atada, anada və başqa digər yəni nəsil ərzində olubsa, bu keçici ola bilər. Və böyrəyin çatışmazlığına gətirib çıxardan ən əsas birinci yerdə duran səbəblərdən biri böyrəyin iltihab xəstəlikləridir. Bəli. Yəni bu əsas gedir pielonefrit, kasalayan sisteminin deməli sıradan çıxması, glomerulonefrit, tubulopatiyalar, yəni yumaqçı filtrasiyasının sıradan çıxması və digər faktor, infeksional faktorlar var burada, irinli iltihab proseslər var burada və digər yerli ümumi amillərdən deməli ibarətdir bu. Və hətta biz keçən dəfə nefrotik danışdıq hipertenziyadan, təzyiqdən. Hətta təzyiq yüksək olarsa, yəni böyrək təzyiqin digər təzyiqlərin fərqi odur ki, bunlar arasında 30 fərq olur, 20-30, 140-ın 120-yə, 150-nin 130-a belə. 180 elə təzyiq olur ki, 180 olur, aşağısı 90. Bu böyrək təzyiqi demək olmaz. Amma bu təzyiq bir müddət sonra böyrək sıradan çıxarda bilər. Niyə? Çünki böyrəyə gedən arteriyolar var və xırda kapilyarlar var. Onların hər hansı bir daralması, dediyimiz kimi, keçən dəfə bu, mən müşahidəni demişdim, o 1934-cü Goldblatt alim var, o itin bir böyrəyini çıxardıb, o birisini daraldıb, görüb orada maya əmələ gəlir. Bax, bu renin maddəsi normal halda damarı daraltmır. Amma o böyrək arteriyalarını daraldır ki, etap-etap da, yəni onu keçən dəfə mən açıqlamışdım. Bəli. Və bu da böyrəyin qan təchizatının pozulmasına gətirib çıxardır. Bu da böyrək çatışmazlığını yarada bilir. Doktor, bir yəni, də ad olaraq sadalasaq, məsələn, deyə bilərikmi ki, məsələn, insanlar var, gedirlər doktorların yanına və onları hansı bir diaqnoz qoyulur. Məsələn, siz filan problemdən əziyyət çəkirsiniz. Sadalaya bilərikmi ki, böyrək, məsələn, bu xəstəlikləri tədricən böyrək çatışmazlığına gətirir və insanlar müalicə olunmazlarsa, böyrək çatışmazlığına artıq belə deyək, məsələn, əmin olsunlar ki, gələcəkdə onların gözləyir. Məsələn, adi bir xəstəlik deyim. Bütün dünyada, eləcə də bizdə, bəlkə də indi bu oturanların arasında da var, qrip. Aha. Bəli. Grip olan var mı? Çıxın bayraq, bizə yoxdurmayın. Grip neyinir? Gripi törədən infeksiyalar qan yolundan, yəni tibb dilində hematogen yolundan. Gəlir, keçir qanlı böyrəkdə, oturur ləyənin, hopur ləyənə və burada başlayır artıq öz işini görməyə. Grip virusları kimi ağır viruslar yer üzərində demək olar ki, yoxdur. Çox adam gripi sıradan bir xəstəlik sayır. 3 gün vaxtı var, 2 gün vaxtı var, keçər. Adətən deyirlər ki, müalicə eləsən bir həftə eləməsən 7 il məsəl. Ancaq biz efirimizin birini əslində doktor buna həsrləmişdik və yaxşıca da araşdırmışdıq bu mövzunu. Hətta alimlər son dövrlər qripin eli viruslarını aşikar eləyə bilər ki, deyirlər, onlar 500 selsidə belə ölmürlər. 500 selsidən başqa. Və şaxda mənfi 70-dən yuxarı qalxsa belə, 120-dən qalxsa belə ölürlər. Yəni, insanı qaynatsalar da, aparıb Antarktidada atsalar da, neynəsələr də, mümkün deyil. Bu candan çıxan deyil. Yəni, onu öldürür, adi günəş şuası, ən güclü öldürücü təsirə malik bir şuadır. O da elə virusları var ki, onları öldürmür. Öldürə bilmək. Amma qripin yaratdığı yer üzündə 2 dənə fəsad var. Meningit və böyrək çatışmazlığı. Meningit və böyrək çatışmazlığı. Qrip virusu çox ağır virusdur. Qrip yaradır. Bəli, adi qripdən. Bizim əhəmiyyət vermədiyimiz, həkimə getmədiyimiz. Adamlar var ki, müşahidə edirik. İllərlə qrip olurlar. Bir il dalbadal gedir. Bunlara bu heç bir, belə deyə də, bir fikirləşmirlər ki, məsələn, bizim həkim yoldaşları arasında da var. Mən şəxsən qrip olanda ehtiyat edirəm.
çalışıram ki ondan tez uzaqlaşım. Çünki bu nəyə gətirib çatacaq, çatırır. Öz sahəm olduğuna görə imenli yapışıram böyrəkdən. Niyə? Böyrək bütün o filtrlər demişdi 1 milyon 300 min filtr var. Onların yavaş-yavaş sıradan çıxmasına gətirib çıxarır ki, bu da artıq o demək ki, bədəndə sidi əmələ gəlmir. İndi burada bir balaca bir də insanlara fikir qarışa bilər. Hal-hazırda qrip olan adamlar belə daşlatıb başlarını tutarlar ki, və salam da böyrəyimiz çatışmayacaq, nə edəcək? Əslində həqiqətən insanlar getmir, var ki, aylar olaraq ki, buyum qripsən. Axması dayanmır. Hə, bax elə insanlar var ki, biz artıq onları görə təsəvvürümüzdə də canlandırırıq ki, onun hər zaman burnu qırmızı olur, burnu axır, əlində bir dəsmal olur. Belə insanlar var. Siz qripdən danışanda o qabaqda ayrışan bizim xanım qızımız belə elə, bəy, bu dərəcədə. Onun təəccübünü görəmiz. O hər deyəndə yaratmır böyrək problemi. Amma siz artıq onun üstündə, burada yaş fərqi var, bədən immün sistemi fərqi var və irsən keçilən xəstəliklər var. Orqanizm nə dərəcədə dözümlüdür? Əgər böyrək iltihab proses varsa, o qrip virusu böyrək çatışmazlığını yarada bilir. Demə 100%, amma yarada bilər. Üzr istəyirəm, biz indi reklama çıxacaq, sözümüz yarımçıq qalmasın. Bax, böyrək ilə bağlı, sistit ilə bağlı, böyrəyin digər problemləri ilə bağlı, ağrıları ilə bağlı, sidikdə özünü göstərən rəng dəyişikliyi ilə bağlı, nəsə sualınız olarsa, biz sizə işitməyə hazırıq. Qısa bir reklam fasiləsinə çıxırıq. Reklamdan sonra həkimimiz də studiyada da, biz də studiyadayıq. Bizim telefon nömrəmiz də var, 012-585-3515. Zəng vuraraq siz də fikrinizi, sualınızı bildirə bilərsiniz. Qısa reklamlar. Böyrək çatışmazlığından əziyyət çəkən xəstələr necə qidalanmalıdırlar? Gün ərzində suyu normadan az qəbul etmək böyrək xəstəliklərinə gətirib çıxara bilərmi? Süd məhsullarına və ətə üstünlük verənlər, siz də diqqətli olun, bu xəstəlik qaçılmazdır. İkinci olaraq müzakirə eləyəcəyimiz mövzumuz sistitdir və çox zamanda əslində, düzdür, bunu qadın xəstəliyi olaraq deyirlər, daha çox xanımlar əziyyət çəkir. Məsələn, Rusiya üçün statistika var, Azərbaycanda bilmirəm necədir, milyondan çox qadın sistitdən əziyyət çəkir. Bəzən də qadınlar o əlamətlərin sistit xəstəliyinin əlaməti olduğunu bilmirlər və xarici ölkələrdə adətən xanımlar doktorlardan daha az çəkinirlər və müraciət edirlər. Bizim cəmiyyətimizdə biraz vəziyyət fərqlidir. Doktora müraciət eləmirlər. Məsələn, keçən dəfə auditoriyamızda əyləşən xanımlardan biri mənə yaxınlaşmışdı ki, zəhmət olmasa doktora denən ki, mənim belə bir problemim var, mən necə müalicə olunum? Yəni, öz problemini həkimə deməkdən utanır adətən xanımlar. Normaldır. Normaldır, biz heç kimi qınamırıq. Və əziyyət çəkdikləri əslində sistit problemidir. Hər kəsin öz şəxsi, hansısa özəl, belə deyək, problemlərini... İntim olan, intim olan, bəli. Onlar qaranlıq saxlamaq istəyir, sirri saxlamaq istəyir. Elə çıxatmaq borcu yoxdur, məcburiyyəti yoxdur. Normaldır, qınamırıq. Bəli. Ən yaxşı qoy belə qalsın. Hər şey açıb ağarmaqdansa belə şeylər qoy özəl qalsın. Doktor, əslində gəlin əlamətlərini sadalayaq. Ola bilər ekran qarşısında eləşən insanlar var, bəylər ola bilər, xanımlar ola bilər, fərqi yoxdur. Əlamətindən bilsinlər ki, onlarda bu problem var. Ümumiyyətlə, birinci sistitdən danışırsa onun tərifini bilmək lazımdır. Sistit nədir? Sidik kisəsinin selini qişasının iltihabı xəstəliyidir. Sidik kisəsinin belə deyək, iltihabı deyək onda. Selini qişasının iltihabı xəstəliyidir. Bu artıq tərifdir. Bu, yəni, qəbul olunmuş tərifdir. İmendir, yəni selili qişasının iltihabı xəstəliyidir. Ona görə deyirlər ki, o infeksiya sırf seliklə bağlıdır. Sidik kisəsinin başqa bir iltihabı olabilir, eləmi? Bəli, o qədər xəstəliklər olur ki, sidik kisəsinin o qədər xəstəlikləri var ki, çox xəstəliklər var. Və əsas da bu sidik sistitin yaranmasında infeksiyalar gəlir, oturur sidikdən, kanalından sidik kisəsinin arasındakı qapaq var, sfinkter. Onu da orada. Və ona görə də belə bir dizürük əlamətlər yaradır. Sistiti nə yaradır? Sistiti birinci növbədə yaranır qram mənfi və qram müsbət bakteriyalar. Streptokoklardır, sonra adenovirus. Doktor, onlar insan orqanizminə hardan düşür? Hardan qazanırıq biz onları? Tez-tez qrip olan insanlarda sistit yarana bilir. Buna artıq adenovirus qriplərdir. Bağırsaq problemi olanda proteid çöpləridir. Bunlar bəli, necə keçir? İki yolla keçir. Var hematogen qanla, var urinogen yolla. Yəni, sidik kanal vasitəsilə, sidik axar vasitəsilə. Və ilk öncə əvvəl sidik kisəsində problem olmur. Yəni, adam var. Narahatçılığı var, amma ağrısı yoxdur. Bəli. Ona görə də sistiti bölürlər iki yerə, kəskin və xroniki sistit. Mən üzr istəyirəm. Gəlin, belə deyək də, o sistit deyilən bir şeyin
əlamətlərini, kəskin də xronik olaraq ya da onun təzə başlamasını və o insanlar necə hiss eləyirlər? Məsələn, onun hissiyatını özündə görüb, amma adınız adını bilməyən adamlar var ki, heç bilmir, sistit nədir? Yəni, elə onu bayaq mən vurguluyordum ki, insanlar da əziyyət çəkirlər, amma bilmirlər onu ədə. Bəlkə də, yəni çox insanda bu problem var, amma heç bilmir ki, onda sistit deyilən bir problem var. Əslində, bəli, elədir, çox insanda var. Biz bayaqdan sistit deyirik, deyir ki, görəsən sistit nədir, bunlar nə danışırlar? Bəlkə pis şeydir, yəni... Yox, ümumiyyətlə, sistitin ilkin əlamətləri, bəli, yəni elə bir xəstəlidir ki, sonunda gedib böyrək problemi yarada bilən xəstəlidir. Sistitin əlamətləri özün necə bir zəvə? İlk vaxtlarda artıq temperatur olmur. Yəni, bu viruslara CD kisəsi elə bir qurulub ki, yəni bunun daxili müqaviməti deyək. Bu o qədər güclüdür ki, hər deyəndə bu infeksiya düşəndə ona qarşı öz reaksiyasını vermir ki, bunda sistit əlamətlər yansın. Əgər xəstədə, ilk növbədə CD-yə getmə aktında damcılı CD ifrazı, CD kisəsinin tam boşalmama hissi, CD kisəsi üstü qasıq nahiyyəsində ağrılar, hətta ağrıların CD yaxarı boyunca böyrəklərə yayılması müşahidə olunursa, bunlar artıq sistitdən xəbər verir və bunu gecikdirdikcə artıq bədəndə hərarətin 38-38.5 və 39-a qədər yüksəlməsi müşahidə olunur. Və ən əsas da göstərici pollak uriyadır. Pollak uriya nədir? Gecikmiş CD-in ağrılı ifrazıdır. Yəni, xəstə gedir, bəli, hansı bir şəxs gedir CD-yə, elə bilir ki, CD kisə tam doludur. Gedir artıq 200 damcılar və bu bundan rahatçılıq tapır 1-2 saniyəni. Artıq 1-2 saniyədən sonra təzdən bir də qayıdır ora. Sanki tutma şəklində insanı incidən ağrılar, göynəmələr. Mən onu sizə danışacağım ki, necə olur bu? Yəni, bu qayıdır ora təzdən yenə 1-2 damcı və artıq bunlar o dərəcədə ağrılı olur ki, hətta qışqırmaqla, göz yaşları ilə bunlar bərabər olur. Bəli, o qədər ağrılı olur və sistitin digər bir əlaməti gün ərzində 30-40 və 50 dəfəyə qədər CD-yə getmə olur. Mən üzr istəyirəm. Baxın, biz bu problemdən danışırıq. Siz CD kisəsi dediniz. Onu biz təsəvvür edək, bir dənə CD kisəsi. Bunun içərisi CD ilə dolu olur, gəlir, dolur, gəlir buradan beynə çatır ki, daha dolmuşam, onda insan... Yox, elə deyil. Mən izah edeyim. Prinsip necədir? Prinsip necədir? CD kisəsində, ümumiyyətlə. 300 qrama qədər CD olduqda, tutaq ki, bu qədər CD olduqda, bura reseptorla qıcıqlanır. Bura çatmaya ehtiyac yoxdur deyirsiniz. Yəni, buradan beynə siqnal gedir ki, artıq CD-yə getmək lazımdır. Bu anda CD-yə getmək lazımdır. Əgər şərait olmasa, yəni elə bir şərait yoxdur ki, orada CD ifrazı mümkün deyil. Artıq həmən insan özünü saxlayır və artıq bu bir problem yaradır özünə. Onu öyrənmək istəyirsiniz. Siqnalı ləngidir. Onu öyrəmək istəyirəm, çox insan işdə, elə insan var, utanır getmir, elə insan var, hər gün, məsələn, elə yerdə çalışanlar var, onlar 5 saat bir yerdə dayanmağa məcburlar, işləri bunu tələb edir. Gündəlik insanlarla ünsiyyətdə olurlar, getmək imkanları yoxdur sadəcə olaraq, özləri məcbur edir, bir dəfə edir, iki dəfə edir, üç dəfə edir, beş dəfə edir. Məsələn, yerlərdən istifadə eləmirlər, getmirlər. Bax, indi bu saxladıqca, bu sfinktora gələn siqnal, hansı ki, bu açılmalıdır ki, bu sidik geçsin. Gələn siqnal ləngidir. Bu siqnal ləngidirsə, bu CD artıq qaldı CD kisəsində. Bu CD kisəsində bir saat, bir saat yarım ərzində qaldıqda çökür. Çökün. Tərkibində çökün. Bu artıq CD kisəsinin divarına çökərək, normalda CD kisəsinin divarı 4 mm-ə qədər qalın olur. Amma bu çökdüksə artıq qalınlığı artır. Bu artır, bu bir ağrı verə bilir. Deyək ki, orada ət kimi toplanır. Bəli, ət kimi. Necə biz evdə çaynik qaynadanda ət qalınır. Bax, elə bir çökündü yarar və artıq CD kisəsinin divarı qalınlaşdırsa, ağrılar artır. Və onu da deyim ki, qadınların niyə xəstəliyi deyirlər sizdə? Qadınlar 10 qadından 8-də sistit varsa, 10 kişidən 2-də sistit ola bilər. Bu səbəbi nədir? Niyə qadınlarda çoxdur kişilərdə azdır? Bu, CD kisəsinin, CD kanalın anatomik quruluşuna qədər. Niyə? Çünki kişilərdə CD kanalı dar olur, uzun olur, dar olur. Amma qadınlarda enli olur, hətta 4-5 santiyə qədər enli olur. Və bu, onun enli olmağı artıq infeksiya ocağıdır. Ki, bura infeksiya düşsün, bu sfinkterin qapasını ağzını və nəticədə siqnal getsə də beynə, bəzən istivanalardan istifadə edir, marqan istivanalarından istifadə edirlər ki, yəni bu sadəcə ötəri bir şeydir, bu müalicə deyil. Müvəqqətdə köməkçi var. CD kisəsində sadəcə xəstə özünü öz məcburiyyətdən, vəziyyətdən çıxartmaq üçün ki, rahatlaşsın, ağrı olmasın, istivanaya oturduqca CD kisəsinin divarının əzəlləri boşalır və boşalırsa sfinkter açılır və buradan CD artıq gələr dökür. Yenə də CD-yə getmə, tam boşalma olmur. 1-2 damcı gelir, bəzən hətta belə deyək də,
Siliyə getdik duran, ayağa durandan sonra görsən ki, damcı-damcı öz başına siliyə. Buna deyilər paradoksal işuri. Yəni bu artıq damcılamadır. Bu normal siliyə deyil. Bunu xəstə hətta hiss eləmir damcılama. Bu problemdir deyirsiniz. Bəli, bu problemdir. Sistit birbaşa sistitin göstəricisidir bu. Sistit əlamətinin göstəricisidir. Və sidik kisəsinin divarı qalınlaşdı. Burada sidiyin də birinci növbədə bilirik ki, sidik siliklə xırda duz kristalları gəlir. Bu duz kristalları birinci növbədə çökür. Əgər böyrəkdə iltihab proses varsa, xroniki qlomerulonefrit, pielonefrit, nefrotik sindrom, hətta zülal olarsa belə sidik kisəsinin divarına çökür. Doktor, biz bunu hamısından danışacağıq. Üzr istəyirəm. Yəni bu sidik kisəsinin özünün problemlərinə, sidik kisəsi bunu böyrəyə verərsə nə olur, necə verir, necə insan hiss eləyir? Bunların hamısından deyəcəyik. Amma bir zəngimiz olmalıdır. Bizim bayaqdan gözləyirlər telefonda. Eşidək. Alo. Alo. Salam xanım, hər vaxtınız xeyir olsun. Salam, salamlayıram sizi. Buyurun, eşidirik sizi. Xanım, həkimə sual vermək istirdim. Mənim yoldaşımın 2011-ci ildən bura sol böyrəyi büzüşüb. İstirdim bilmək ki, o böyrəyi kəsmək lazımdır, yoxsa orada qalmalıdır? Mənim sualım var. Buyurun, buyurun doktor. Bizə dəqiqə, böyrək büzüşmə, yəni ölçülərində nə qədər fərq eləyir təxminən? Çoxdur, büzüşüb tam fəaliyyəti yoxdur, hər yerdə yoxlatdırır, bir ana gedib. Yoldaşınızın yaşını? 38 yaşı var, 39-a keçib. Şəkər problemi? Yox, şəkər problemi yoxdur, bir başqa problemi yoxdur. Sağ böyrəyi də genişlənib. Sağ ol. O genişlənmə adi haldır ki, sol böyrək vəzifəsini icra eləyə bilməyəndə sağ artıq yükü götürür özünə, o məcbur olur böyüsün. Biraz aşağı düşür, yəni ümumiyyətlə sağ soldan biraz aşağıda yerləşir. Amma biraz naqruskaya düşdükdə artıq, yəni yüklənmə olduqda artıq biraz da genişlənmə və yəni iki, bir bədəni iki böyrək nəzərdə tutulub quruluşdur. Amma bu bir böyrəklə yaşayır. Əgər qanda göstəricilər var, kreatin, silit cövhəri, azot qalığı. Bunlar norma daxilindədirsə hələ və bu büzüşmə eləsi olur, məsələn, uziyə gəlir, gəlib baxırıq ultrasəs müayinədə, elə həkimlər var, deyir, büzüşmədir, biz baxırıq ki, bu anadan gəlmə belədir, hipoplaziyadır. Buna biz dəymirik, fəaliyyətin davam elətdirir bu. Yox, əgər tamam büzüşübsə, yəni bu, deyək bir qoz və ya fındıq boyda olubsa, bəli, o böyrək artıq çıxmalıdır. Niyə? Çıxmasa nə səbəb ola bilər? Problem o ola bilər ki, növbəti böyrəkdə büzüşmə olayamadır. Bəli, o çıxsa artıq bir böyrəklə insan yəni Allahın verdiyi ömrü bəli yaşaya bilər. Yəni böyrək bütün orqanizmin tək böyrək bütün orqanizminin yükünü daşımağa qadir orqan. O insan özündən asılıdır. Yəni qoruyucu qoruyacaq. Bəli, qorusa axıra qədər yəni 80 yaş, 90 yaş necə Allah nə qədər ömür yaşayacaq. Doktor, qorumaq nəyə deyirsiniz? Qorumaq odur ki, birinci növbədə ən birinci növbədə infeksion xəstəliklərdən qorunmaq lazımdır. Bundan da soyuqdan. Və soyuqdan. İnfeksion xəstəliklər və soyuq. Niyə infeksion xəstəliklərdən qorunmaq üçün xüsusi müayinə müalicə etapları var ki, yəni uzun müddət onlara tutulmursan. Yəni belə deyək də, bu qızılca da, susçəri, məxmərək bunlardan başqa. Onlar heç. Və əsas bu dəqiqə, yəni son zamanlar deyək də, ən çox xəstəliklərin, immunli böyrək xəstəliklərin əsasında dayanan qrip viruslarıdır ki, bunlardan da qorunmaq olur ki, siz bu əlamətlər olmasın. Və o böyrəkdə bir böyrəkdə büzüşmə varsa, fəaliyyət tamam itibsə, o böyrəyin orada qalmasına qalmama yaşıdır. Qaldıqca artıq növbəti böyrək yüklənəcək və o artıq orada da büzüşməyə başlaya bilər. Sizinə sistitdən böyrəyin özünün problemlərinə gedən yoldan danışacağıq ki, sistit sidik kisəsinin problemi olmaqla qalır, yoxsa böyrəyin də evini yıxır? Və bu suallarımıza Şərq-Qərb Klinikasından çox dəyərli mütəxəssis dostumuz Rəşid Mahmudov cavab verəcək. Və yeri gəlmişkən, yaşamaq gözəl tamaşaçıları üçün 20 dolaşdı. 10 gün ərzində tam ödənişsiz həkim qəbul aparacaqsınız. Rəşid Mahmudova gedib üz tutan və mən yaşamaq gözəldir izləyirdim dedilər və gəldik deyən hər kəsin tamamilə ödənişsiz həkim qəbulu şansı olacaq. Bu öz yerində. Ünvan haradadır? Azadlıq metrosunun yaxınlığında, Binəqədi yolunda. Şərqəb klinikasını siz görə bilərsiniz və usta bilərsiniz. Ekranda da telefonlar var. Buyurub zəng vura bilərsiniz. 494-24-22 0-50 ilə zəng vura bilərsiniz. Elə bu dəqiqə. Və başqa bir məsələni də deyim. Birini qoyub obrisdən keçirik, amma bu da maraqlı bir şeydir. Bugün bizim bir viktorinamız olacaq. Biz bir neçə gündə artıq həm yaşamaq gözəldir də, həm günə doğru da viktorinalar təşkil edirik. Bugün də bir sualımız var. İnsan orqanizmindən danışırıq, insanın orqanlarından, onların funksiyalarından danışırıq. Amma eyni zamanda bütün bu mariflənmə işindən asılı olmayaraq, insanlar hələ də öz orqanlarını, öz orqanizmlərini tanımırlar. Biz də sizdən soruşmaq istəyirik. Çox sadə bir sualla sizə dəvətnamə verəcəyik. Noyabrın 22-sində Heydər Əliyev Sarayında Ulduzların Dueti konsert proqramı olacaq. Əla bir şov gözlənilir. Sizə də biz iki nəfərlik dəvətnamə təqdim edirik. Mədə
həzm prosesi deyiləndə mədə adamlarını gəlir. Mədədən sonra gələn bağırsağın adını kim zəng vurub, bu dəqiqə bizə desə ki, orqanizmini tanısa, biz onu o dəvətnaməyə göndərəcəyik. Eyni zamanda da, indi biz böyrəklə bağlı yaşanan problemlərdən danışacağıq. Sistit böyrəkdə çatışmazlığı gətirib çıxararmı? Ümumiyyətlə, böyrəkdə nəyə gətirib çıxarar? Yəni, sistitin müalicə olunmaması nəyə gətirər? Ümumiyyətlə, birinci növbədə sistem klinikasını dedir ki, nə əlamətlər verir xəstədə və çox əzabedici ağrılar verir. Ona görə də... Əslində, həqiqətən, sistemdən kifayət qədər xroniki formada ya da kəskin formada fərqi yoxdur. Əziyyət çəkən insanlar, biz izləyən tamaşaçılar çox yaxşı bilirlər onun əziyyəti nədən ibarətdir. Onların demək olar, həyatı iflic olur bu problemin nəticəsində və doktor bu barədə daha ətraflı danışır. Diqqətli olsun tamaşaçılarımız. Sidik səsinin iltihabı. Soyuqladı, iltihab oldu, nə oldu, nə baş verdi. İltihab da. Yəni, bu iltihab var. Adını qoydu sistit. İnsan bayaq sizin dediyiniz əlamətləri yaşayır. Əgər müalicə olunmazsa, nə olar? Sistiti yaradan infeksiyalar var ki, bayaq adlarımızı saydıq, qan enfizioplar, proteyadinə viruslar. Bunlar artıq urinogen, yəni sidik axarı boyunca. Artıq o sidik saxlayan adamlarda daha çox rast gəlinir. Sidik kisəsinin sidik qalıtı artıq bu bir keyfiyyətsiz bir hala düşür. Yəni, zəhərli bir maddə də olsa da, bir zəhəri bir 2-3 qat artır. Və bu neyindir? Bu artıq sidik axarı boyunca qayıdır böyrəyə və qızdırmanın əsas yaradan səbəb bu böyrəyə qaldıraraq böyrək kəsələyən sistemində iltihab proses yaradır ki, buna da deyirlər pielonefrit və artıq bu məcbur elə ki, xəstənin həkimə geçsin. Ay, doktor, üzr istəyirəm, böyrəkdən bura sidik gəlir, buradan yuxarı nə gedir ki, oyuna qaldırır? Bəli, refluks olur, yəni böyrək sidik kisəsindən böyrəyə qədər sidik axarı boyunca refluks. Bəli, qayıda bilir. Bəzən xəstələr var ki, sidik kisə doldu, uzanlı vəziyyətdə böyrək normaldır. Xəstəni qayıdır böyrək. Uzadırıq xəstəni. Bəli, sidik axarının refluksudur, bu anomaliyadır. Sidik qayıdır və böyrək başlayıb böyüməyə əmələ gəlir hidronefroz. Bəli, bu artıq refluksdir və bu uzun müddət belə davam edirsə, artıq böyrəyin çatışmazlığına gətirib çıxarda bilir. Və bu infeksiyalar da yuxarı qalxdırsa, qızdırma əgər olursa, sistitdən əvvəl qızdırma dediyimiz kimi olmur. Çünki sidik kisəsi elə bir quruluşdadır ki, onu hər deyəndə o viruslar məhv eləyə bilmir ki, nəsə bir problem yaratsın. Ta o vaxtı qızdırma olur ki, hərarət 38-39, bəzən 40-a qədər qalxır ki, artıq buradan infeksiya qalxır böyrəyə. Böyrəyə qalxdır, kəsələyən sistemində iltihabı, ocaqlar, apostaymalar deyirlər ona. Yaradır irinli ocaqlar, irinciklər deyirlər ona. Yaradır və nəticədə sidik ifrazında artıq biz xəstənin sidik ifrazında görürük ki, 250-dən 1000 ya 25.000-dən 250.000-ə qədər leykosit tapılır. Üzr istəyirəm, buradan sistit olan sidik kisəsindən bir dəfə qalxdı və salamo ilə yol tuturmu? Xeyr, bir dəfə qalxmır. Sistit uzun müddəti gedən bir şeydir. Müalicə olunmadı da, kəskin. Keçir xranki prosesə. Artıq xrankiyə keçdisə, bəli, xrankiyə keçdisə artıq bu böyrək vasitəsilə, yəni urinogen yoluna böyrəyə qalxır. Siz bir balcı boğanınızı yaşlayın, biz də bu hərfədə çıxacaq reklam fasitəsinə. 585-3515 bizim telefonumuzdur. 012 ilə buyurub zəng vura bilərsiniz. Və Rəşid Mahmudov sizin böyrəklə bağlı, sidik kisəsinin problemləri ilə bağlı, bax, o su yoluna yetmək deyirlər, bax, bunda yaşadığınız problemlərlə bağlı hər sualınıza cavablandıra bilər. Tamamilə ödənişsizdir. Buyurub zəng vurun, soruşun probleminizi. Yüksək təzik, ürək bulanma, bədəndə qaşınma, böyrək çatışmazlığının əlamətləridir. Bəs ağrı kəsicilərdən istifadə bu problemə yol aça bilərmi? Hamiləlik dönəmində uşaqda olan böyrək problemini üzə çıxartmaq mümkündürmü? Qardaşın gözündə sanki ağrı hiss edirəm, bir az canlandı, bu nədir belə? Belə dayanmışsan, elə bir sitit olmuşsan, nə olub, nə məsələdir, özünə gəl. Biz Rəşid Mahmudovla böyrəyin problemləri ilə bağlı, əslində gülməli deyil bu məsələlər, çox həqiqətən də ciddi bir problemdir və bunun böyrəyə qayıtması, böyrəyin yaşayacağı problemlərdən danışdıqca insan deyir ki, həqiqətən də orqanizmimiz bu dərəcədə əslində qəlizdir. Yəni, bu dərəcədə ideal olduğunu biz deyirik, amma eyni zamanda nəyəsə bir şey diqqət eləməsək, o tarazlıq pozulur. Adi uzanmaq, təsəvvür edin ki, bu zaman problem yarada bilir. Biz bunlar hamısından danışacaqız. Sizin sualınız varsa işləyəcəyik, bir balcı səbr edirsiniz. Bizim dostlarımız var ki, Yaşamaq Gözəldirə təşkilatı dəstək olurlar. Onlara mən təşəkkürümü bildirəm. Bir inçarx izləyəcəksiniz. Ondan sonra qayıdırıq studiyaya, sizin suallarınıza işləyəcəyik. Özümüzün suallarımız var, hamısı olacaq birazdan.
Deməli, bayaq biz bayaq doktorumuzla müzakirə eləyəndə hələ efirdən öncə doktor vurguladı ki, çünki biz dəfələrlə uroloqlarla, nefroloqlarla danışmışıq, onun pasiyentləri ilə istərsəməz bizim də belə deyək, ünsiyyətimiz olur və düşünürlər ki, sistitin müalicəsi yoxdur deyə düşünürlər. Yəni, müvəqqəti, xüsusən də mövsümü aylarda, yaz və payız aylarında müalicə olunmalıdır deyə belə deyək, fikirlər var. Amma doktor dedi ki, heç də elə deyil, biz onu sonuna qədər müalicə eləyə bilirik. Sistit sonuna qədər müalicə olunur. Bəli. Bir də həkimimiz qeyd elədi ki, yataq təşəkkür. Yatmaq. Yataq məsələsi ilə bağlı bir açıqlama olacaq. Hı-hı. Nədir? Bax, sistitin böyrək problemi yaratmanın səbəbi bir səbəbi də odur ki, yəni insan gecə düşür, gedir yatmağa. Hı-hı. Və yatır və artıq gecə boyunca normal yuxu 7 saatdır. Bəzən az yatırlar və bəzən nə qədər çox yatırsansa bir o qədər üfüqi vəziyyətdə uzananda artıq sidik kisəsi dolduqca, bəli, ona deyirlər refluks. Geri axın o demək deyil ki, hər dəfədə sidik qayda problem yaratmalıdır. Xeyr. Üzr istəyirəm, belə mədənin ijoqası deyirlər də el arasında, mədənin refluksu. Bax, ona bənzər bir şey deməli, böyrəklərdə baş verir. Sidik kisəsi ilə böyrək arasında. Geri qayıtmaqdır. O geri qayıdır və o infeksiya artıq gəlir urinogen yolu ilə sidik axarı boyunca ta gəlir böyrəyə çıxana qədər bir problem olmur. Böyrəkdə oldu, artıq problem bundan sonra başlayır. Yəni, birinci növbədə hərarətin qalxması müşahidə olunur və o dizorik əlamətlər gündə 50 dəfə insan sidiyə getməz. O artıq problemdir, böyük bir problem. Gün ərzində sutqada 6-8 dəfə getməlidir insan sidiyə. Yay aylarında bəzən artır, bəzən azalır. Artır, maya çox qəbul olur. Adam var, artıq tər ifrazı vasitəsilə bunu çıxarda bilir. Hı-hı. Onu qeyd edeyim ki, tərlə sidin arasında elə bir böyük fərq yoxdur. İkisi də eyni şeydir. Bəli, bədəndə mayənin ifrazıdır. Bəli, sidiyə gedəndə artıq bu ağrıları xəstələr, belə deyək də, Türkiyə çarə yolu ilə keçirirlər. Yəni, birinci növbədə sistit oldunsa, sırazı, yəni, o dəqiqə istivanla, marqanist vanlada oturmaq mütləqdir. Aha. Ki, ağrı keçsin, sidiyə geçsin. Amma hətta sidiyə gedəndə bu çıxış yolu deyil də, bu hər bir anda kömək bir şeydir. Və sistitdə o dərəcədə ağrılar, bayaq dediyimiz kimi, tək böyrəklər yox, hətta göz yaşlarını belə gətirib çıxarda bilir. Doktor, əslində siz vanna dediniz, vannalardan biri də var, el arasında çox istifadə olunan dəfnə yarpağının dəmləməsi ilə. Bəli. Bunu da xanımlar çox istifadə edir. İstifadə edir, amma ən əsas marqan soğba deyirlər, onu istifadə. Onu son dövrlər tapa bilmirlər. Yəni, o biraz boşaldıcı xüsusiyyəti var. Yəni, məsələn, insan təzyiq olduğunda maqnezm vururlar, o tərkibli dərmanlar. Və boşaldır bədən, damarlar genişlənir. O da sidik, o sfinkter açır deyə artıq sidik isə biraz boşalır. Və ona görə də orada sidiyin ifrazına qədər ağrı nisbətən kəsir. Amma bu tam müalicə deyil. Heç bu müalicə demək deyil bu. Buna mən müalicə demək və mən şəxsən bunu qəbul eləmirəm. Sistit oldusa, o ağrılara dözmək çox çətin məsələ. İnsan dünyaya fərq kimi gəlir, şəxsiyyət kimi gəlir. Bir insandan yer üzündə heç kəs də yoxdur. Onun əl izindən, gözün rəngindən, hətta ikiz uşaqlar belə İzdə, əl izlər ayrıdır. Bəli. Və bu can o qədər şirin şeydir ki, o ağrılara dəyməz vallahi. Doktor, əslində biz verilişimizdə belə deyək, müəyyən mövzuları çıxarmaq üçün, tamaşaçılarımıza çatdırmaq və doktorlarımıza müzakirə eləmək üçün sözsüz hər zaman araşdırmalarımız olur. Yenə də bir, belə deyək, bir mənbədən götürdüyümüz 13 qızıl qayda deyirlər sitetə tutulmamaq üçün. Bax, onu sizə çatdırmaq istəyirəm. Siz nəyin hə, nəyin yox olduğunu vurğulayın. Məsələn, burada deyirlər ki, sitetə tutulmamaq üçün 13 qızıl qaydanın birini, qaydadan biri gigiyena və cinsi sağlamlığa düzgün riayət olunmasıdır. Ən birincisidir. Nə eləməlidir insanlar? Minimum gigiyenik qaydalar riayət eləmək. Yəni, sistit olan adam var, heç olmasa, hər gündə bir dəfə alt paltar dəyişilib və ütülənməlidir. Geyinirsə, ütülənib geyinilməlidir. Hər sən sistit olan adama bunları hamısını yazırsınızmı ki, yet bunları mütləq elə? Bəli, yazmaq, elə xəstələr var, yazırıq, eləsi var. Yəni, standart bunlar, belə deyək, eləcək şeylərdir mi? Bəli, bəli, tamamilə doğru. Çünki o infeksiyanın yayılması üçün. Gigiyenik qaydalara əməl etməlikdə müalicə eləməyin effekti də olur. Bəli. Yəni, xəstə gəlir ki, sağalmamışam. Tam biz də baxırıq ki, yəni yazdığımız müalicənin effekti, tutaq ki, 70% olmalıdır, olub 30%. Artıq mən ona gigiyenla başa salanda deyir, hə, siz demişdiniz, amma biz eləmədik onu. Məsələn, çirkli yerlərdə, nəmişlikdə qalan, nəmiş yerlər, nəmi olan yerlərdə yaşayan insanlarda daha çox təsadüf edir. Çünki ora birbaşa, bəli, ora birbaşa infeksiya mənbəyidir.
Reumatizmadan tutmuş, sistitdən və digər problemlərə qədər çıxardır. Sistit öz-özünə keçən bir şeydir mi? Ümumiyyətlə, belə üsullara kimsə özündə eləyərsə? Sistiti Türkiyə çarə yoluna uzun müddət saxlamaq olur, o da xronikalla keçir, bir müddət ağrı vermir. Amma bir balaca soyuq olan kimi, soyuq su, hətta yayda bəli, bu dənizə gedirlər istirahətə, o su soyuq sudur. Yəni, havada 50 dərəcə isti olsa da belə, o su artıq soyuqdur. O sistit adam var, o su həddən artıq soyuqdur. Ora bir dəfə suya girib çıxmaq, bir müddət, elə olar 5-10 dəqiqə, elə olar yarım saat, bir saat və bir gündən də sonra artıq kəskinləşir. Və bu kəskinləşdirsə, bu əlamətlərin hamısı orada olur. Və qaydalar ardıcıl olaraq nədir? Mən sadəcə şifahi deyim bunları. Məsələn, gündə 5 dəfə sidiyə getmək mütləqdir, saxlamaq olmaz deyə vurgulanır. Sıx geyinməmək. Sıx geymək olmazmış, dar paltarlar maraqlıdır. Soyuq havalarda bayaq doktorumuz vurguladığı kimi isti geymək lazımdır, qorunmaq lazımdır, çikli sularda çimmək olmaz, çürük dişləri müalicə eləmək lazımdır. Uroloji, ginekoloji və veneroloji xəstəliklər sistitin yaranmasına səbəb ola bilər, özünü müalicə ilə məşğul olmayın, uzun müddətli oturmaqdan qaçaq, vaxtlı vaxtında vitaminli qidalanaq. Qəbizlik yarada bilir, vitaminlər normal qəbul olunmalıdır, alkoqoldan az istifadə olunmalıdır, sinir və fiziki yüklənmədən qaçmaq lazımdır. Bunlar, belə deyək də, qorunmaq üçün vasitələrdir. Amma, belə deyək də, gündəlik həyatımızda heç kimdə bunlara diqqət eləməyəcək və sistitlə üzləşəcəksə, ya da diqqət eləyə bilməyəcək. Artıq ondan təcrüb qurtarmaqdan soyuqda işləməyə məcbur olan insan necə soyuğa diqqət eləsin? Mən özür istəyirəm, bir izləyicimiz telefon xəttində bayaqdan bizi gözləyir. İndi ürək sözlərini bizə demədən biz 6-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 6
Nazlı xan bizə naz eləyir. Cavab vermir. Deyir, əvvəl siz mənə naz elədiniz, telefonu zəng vurmuşam, götürmüşsünüz, cavab vermişsiniz. İndi mən sizə naz eləyirəm. Nazlı xan, yenidən zəhmət olmasa qoşun efirə. Doktor, dar geyinmək niyə? Ümumiyyətlə, siz titrəmələ gəlməsində dar geyinmək və ya boş geyinmək belə bir anlayış yoxdur. Sadəcə dar geyinmək... Qan dövranı ilə əlaqalı ola bilərmi? Qan dövranı ilə əlaqalı olaraq əsas dar geyinmələr digər xəstəyə, məsələn, sistalgiya deyilən bir xəstəlik var, sidik kisəsinin ağrısı. Dar geyinmək onlara yaradır, gətirib çıxarda bilər. Və həddən artıq sıx geyinmək digər orqanlarda, mədəb əsasında bağırsaq sistemi və yəni o dərəcədə daraltmaq olmaz ki, böyrəyə problem yaratsın və ya sistit yaratsın. Yəni sistitin ümumiyyətlə etiologiyasında və ya belə deyək də, patogenezində dar geyinmək, geyim adi bir şey yoxdur. Sadəcə bir şey var ki, alt paltarı təmiz olmalıdır, higiyenik adamı. Son dövrlər, telefon xəttində tamaşaçımız var, eşidək sonra, doktor, korsetlərdən soruşacam, kütləvi formada istifadə olunur. Yəni, Nazlı xanımdan özüm də açacağam. Alo. Nazlı xanım. Bəli. Hər vaxtınız xeyir. Bəli, bəli. Zəhmət olmasa, sualınızı verin. Bilməm, var, hər vaxtınız xeyir, Murad bəy. Hə, buyurun, biz də işləyik. Doktora sualım var. Buyurun. Buyurun, buyurun, eşit. Bu sizi saxlamaq haqqındadır. Ay Nazlı xanım. Olmur. Nazlı xanım. Bəli. Mən çox xahiş edirəm dönə-dönə sizdən. Televizorun səsini alın. Xahiş edirəm alın. Televizorun səsini tamamilə alın. Sonra telefondan danışaq. Evdəkilər bir balaca ürəkləri partiyə-partiyə qalsınlar. Görək nə danışırlar. Bəli. Eşidək. Buyurun. 57 yaşım var. Bütün analizləri vermişəm. Təmiz çıxıb. Böyrəyim ucuda olmuşam. Duzu, heç bir şey yoxdur. Amma sizi saxlamaq olmur. Bağışlayın, üzr istəyirəm. Gəldi, gedir. Nə etmək lazımdır? Buyurun, doktor, sualınız var. Şəkər, təzik, belə bir probleminiz var mı? Yox. Siz qulaq asın, mən onu izah edeyim nədəndir? Yəni, bunun heç də sistitlə bir əlaqəsi yoxdur. Bunun əlaqəsi tamam başqa bir şeydir. Ümumiyyətlə, o yaşlı qadınlarda artıq sidik saxlamamazlığı, ürəkdən gülərkən, ağır bir şey qaldırarkən, qışqırarkən sidik buraxma hissinin olması bu sidikliyin neyrogen disfunksiyasını göstərir. Yəni, birbaşa nevroloji, sidik sistemi, innervasiya ilə sinirlərin tonusun zəifləməsi olur. Hətta el olur ki, sidik kisəsinin atonuyası olur, atoniya. Atoniyanın tonu tamam yoxdur. Nə gəldi, gedir. Sıxma qabiliyyəti yox, saxlama qabiliyyəti. Yəni, özü qeyri-adi olaraq sıxıb saxlayır və o qıcıqlananda artıq yol verir ki, siz özünüz gedəsiniz sidiyə. Amma bu xanımın dediyi əlamətlərin sistə əlaqəsi yoxdur. Ola bilər, bunda yandırma olmasın, göynəmə olmasın, heç bir dizülük əlamətlər olmasın, temperatur olmasın, böyrək problemi dediyi ki, ultrasəs müayinədən keçib heç bir problemi olmayıb. Amma qadınlarda o yaşda sidiyə saxlanmanın bir dənə səbəb var. Bu da uşaqlı sallanmasıdır. Uşaqlı sallananda
Amma özür istəyirəm, bunu təkcə CD problemi kimi hiss eləməlidir. Başqa əlamətlə özünü göstərmirmi? Bir müddət özünü göstərmir əlamətlərlə, sadəcə CD saxlanmazlığına özünü göstərir və yəni bu sahədən xəbərdar olmayan insanlar sistit kimi başa düşürlər. CD saxlamamazlıq və yaxud da ki, CD-yə gedəndə bir yandırma görünümü olanda birbaşa sistitdən şübhələnirlər. Bu həmişə də belə deyil. Ola bilər CD kanalın problemidir. O retrit deyirlər ona. CD kisəsinə nə baxsa qalxan yolla müalicə eləməsən gedib çıxacaq CD kisəsinə. Və bu artıq sistit yarana bilər. Ola bilər sistit yaratmasın, CD kisəsinin digər bir problemi divertikulun yaratsın. İkiləşmiş CD kisəsi. Biri yuxarıda olur, biri aşağıda. Doktor, məsələn deyirsiniz ki, əzələ tonusunun problemidir. İdmançı xanımlar da var. Onlarda da eyni problem olurmu? Ümumiyyətlə, nə eləyirsiniz, eləyin düzgün qaydada. İdmanı düzgün qaydada eləsəz, heç bir problem olmur. Yəni, amma o əzələni tonuslandıracaq bir şey varmı? Məsələn, 40 yaşında olan xanım indidən başlasın ki, nəyisə bir şey eləsin, 57 yaşında, 60 yaşında bu problemi yaşamasın. Mümkündürmü bu? Mümkündür, bəli. Birinci növbədə hər 6 aydan bir müayinə olunmalıdır. Əgər bu 57 yaşa qədər, yəni bu xanımın dediyi əlamətlər o insanlarda olur ki, bunlar bu yaşa qədər ağır fiziki işlərlə məşğul olurlar. Ya hündürlükdən tullanmaya məcbur olurlar. Yəni gün ərzində əsəb gərginlik keçirib qışqırmağa məcbur olurlar və ən əsası da qadının uşaqlıq orqanları sidik kisəsinin üstündədir. Və artıq onlarda putoz olduqda, putoz sallanma deməkdir. Bəli. Sallanma olduqda, böyrəkdə də olur putoz. Və sallanma olduqda artıq o düşür sidik kisəsinin üstünə. Deyək ki, sidik kisəsində 300 qrama qədər sidik olanda, 300 milli olanda qızıqlanma yaransa, burada artıq 100 qram olan qızıqlanma yaradı və artıq elə təsəvvürat yaranır ki, beyinməz, yəni sinir mənşəri. Bu sidik kisə tam doludur. Və normal işləyir. 300 qram var orada qızıqlanma, 300 qram yoxdur. 100 qram var. Və o 100 qramda gedir. Yəni aldadır, insan bir növ aldadır, o məcbur eləyir. Və bir dənə də xüsusiyyəti odur ki, o belə yaşda sidiyə getməyə, bunu tormozlamaq olmur. Yəni saxlamaq olmur. Bu artıq birbaşa sidik kisəsinin basılmasına əlaqədə olaraq sfinkterin genişlənməsi, sidik kisəsi əzəllərinin neyrogen disfunksiyası, sinir mənşəri funksiyasının pozulması, disfunksiya olması və buna görə də sidiyin qeyri-adi olaraq axması. Çıxış yolu nədir, doktor? Xanım neynəsin? Çıxış yolu odur ki, birinci növbədə sidik kisəsi sistografiya olunmalıdır. Yəni, xüsusi sistoskop və sidik kisəsinə baxılmalıdır ki, bu sidik kisəsinin divarında nə patologiya var. Yoxdursa, artıq uşaqlığa baxılmalıdır. Ultrasəs müayinə ilə, Doppler müayinəsi ilə ki, sallanma var ya yox. Əgər bunların heç biri yoxdursa, hormonal mənşəli də ola bilər bu. Hormonal mənşəli də problemi ola bilər ki, yəni bu artıq sidik kisəsinin özündən normadan artıq işləməsinə, belə deyək də, əgər biz yemək yeyiriksə, yəni bunu bir mədə ilə bir əlaqələndirim mən, 15 dəqiqədən sonra acırıq. Amma adam var ki, yer 4 saat azmır. Niyə? Çünki burada artıq hiperasit turşuluq çox olur, dəyirman kimi yüydür və tez gedir. Qida soğurulma tez gedir. Sidik kisəsi elə bir şeydir. Yəni, əgər bunda qarmanal pozunluq olarsa, yəni bu baxır xanımın həm də menstruasiya prosesi və klimaksı necə keçirdi bu onunla. Yəni, belə adamlarda klimaks normal keçmir. Yaxşı anamnez toplamaq lazımdır. Bəli, xəstənin özü müayinəyə gəlməlidir. Bədəndə olan ora təsir eləyə biləcək, hər şey yoxlanmalıdır. Yaxşı, kimə müraciət edəsin, doktor? Birbaşa, birinci növbədə onlar gəlməlidir nefroloqun yanına. Birinci ultrasəs müayinə olmaq. Əgər uşaqlı sallanması varsa, bu artıq cərrahın işidir. Ginekoloq cərrahın, ümumi cərrahın deyil. İşidir. Yox, sidik kisəsinin neyrogen disfunksiyasısa bunu nevroloqla, nefroloq bir yerdə müalicə eləmək. Doktor, sözünüzü unutmayın, dərdinizi unutun. İndi biz reklam fasiləsində çıxacaq. Ona görə də, belə deyək də, biz bu məsələni burada saxlayırıq. Sonra ətraflı danışacaq yenə siditdən və eyni zamanda sidiyin rəngini insanda hansı problemdən xəbər verilməsinə toxunacaq. Bu ilə bağlı suallar da gəlir. Və mən bir məsələni vurguluyum. Əgər üz tutmaq istəsəz, Rəşid Mahmudov Şərqəb klinikasına sizi qəbul edə bilər. Bugündən etibarən Yaşamaq Özəldir izləyicilərinə özəl, tamamilən ödənişsiz həkim müayinəsi olacaq. Onu da biləsiniz, onu da xəbərdar eləyək. Qadınların ortaq dərdi – sistit. İstiotum və qızardılmış yeməklər, dar geyimlər bu problemlə nəticələnərmi? Sistit zamanı özbaşına müalicə hansı fəsadlara səbəb ola bilər? Hamiləlik müddətində bu problemin qarşısı necə alınmalı? Birazdan. Biz Yaşamaq Gözəldir-dən
böyrək problemləri barəsində danışırıq və danışacağıq. Çox dəyərli dostumuz, çox dəyərli mütəxəssis Rəşid Mahmudov burada studiyadadır. Şərq-Qərb klinikasından gələn çox dəyərli həkim və sizin suallarınızı eşitməyə hazırdır. Amma birbaşa 10 gün ərzində özünə müraciət edərək tam ödənişsiz həkim müayinəsindən keçə bilərsiniz. Onu vurğulayaq. Mən telefonlar deyəcəm, birbaşa zəng vurub danışa bilərsiniz. 012 563 38 38 şəhər telefonudur. Bu dəqiqə zəng vura bilərsiniz və yəni ödəniş tələb olunmur. Mobil nömrə 070 263 38 38 qəbula yazılmaq üçündür. Zəng vura bilərsiniz. Və indi bir çax təqdim edəcəyik. Yaşamaq gözəldirə dəstək olan bizim dostlarımız var. Onlara uğurlar diləyirik. Bir çarx olacaq indi. Ondan sonra burada davam edirik mövzuya. Böyrəklə bağlı, böyrəyin problemləri ilə bağlı nə səsi narahat edirsə, buyurun zəng vurun soruşun. Və biz artıq studiyada davam edirik. Suallar gəlir, eşidəcəyik zəngləri. Böyrəklə bağlı, sistitlə bağlı problemlər. Bax, sidinin rəngi bizə sistitdən xəbər verə bilərmi? Və bir dəfə tamaşaçımız efirdə zəng vurub soruşmuşdur ki, zəhmət olmasa təbii rəngi necə olmalıdır, bizə onu deyin. Sağlam olaraq yəni. Sidinin sağlam rəngi saman çöpü rəngdə olmalı, sarı saman rəngdə olmalı. Bu sidinin tərkibində olan urokromlardır. Şəffaf olmalıdır. Şəffaflığı şəffaf olmalıdır, rəngi artıq sarı samanı olmalıdır. Bulanıq olmamalıdır, başqa rəngi olmalıdır. Bəli, bulanıq, köpük olması və digər bir rənglərdə ət suyu rəngi, çay rəngində olmamalıdır. Bulanın hərəsi bir xəstəliyin göstəricisidir. Yəni, ümumiyyətlə, sidiyə rəngi verən orokromlardır, orobilinogenlərdir ki, onlar artıq sidiy hazırlanan vaxtı və bu, yəni sidiyə rəng verirlər və bunlar artıq ziyanlı maddələr ki, bunlar sidiq vasitəsilə çıxmalıdır. Həm rəng verir sidiyə, normal sarı samanı rəng. Sidiqdə rəng nə vaxt dəyişə bilir? Yəni, ümumiyyətlə, sidiq analizində baxırıq ki, yazıb bulanıq. Düşürlər böyrəyin üstünə. Bu, həmişə də belə deyil. Sidiqin rəngində heç bulanıqlıq olarsa, niyə böyrəkdən şübhələnək birinci? Böyrəkdə yuxarı qara ciyər var. Böyrəkdən, qara ciyərdən olan problemdən dolayı. Bəli, qara ciyər, öd yolları. Sidinin rəngi tünd sarıdır. Bunu böyrəkdən deyil, olmaya bilər. Bu artıq öd problemidir. Əsasən, sarılıq xəstələrində olur bu. Sap-sarı olur. Yəni, müayinəsində artıq bilirubinlər aşkar olunur. Sidinin rəngi, sidik köpüklü ola bilər. Bu köpüklü sidik olması çox şeydən xəbər verir. Məsələn, sistitdə, aktiv fazada, belə deyək, xranki pielonefritdə sistin yaratdığı fəsad. Xranki pielonefritdə sidikdə leukosit 250 mindən olur, 100 mindənə bakteriya olur. Bu sidikdə köpüyü yarada bilir. Sidikin üstü ağ ərf ola bilir. Bu artıq böyrək problemi ola bilər. Sidikdə köpükdən əlavə sidikin üstündə sidikə gedirsən, bir müddət sonra görürsən və görürsən ki, çöküntülər çöktü, yəni kristallar deyək. Və yaxud da ki, o suyun ortasında qalanlar da qalan, amma sidiyin üzüsündə ağ ərb də ola bilir. Köpükdən əlavə, ağ ərb. Var köpüklə ağ ərb. Bu, artıq sidikdə zülan olmasına dəlalət edir. Bu, birbaşa böyrək problemini göstərir. Yəni, bu da glomerulonefrit, xranki pielonefrit də olur. Xranki ona qalır ki, pastayan sidikdə zülan itirilir. Yəni, belə deyək də, əgər sidiyin rəngi sizin söylədiyiniz saman çöpü rəngində və şəffaflıqdan fərqlənirsə, elə pis bənzətmə olmasın, PV-yə bənzər bir görüntüdən fərqlənirsə, artıq nədənsə xəbər verir o. Bəli. Fərq etməz burada, böyrək xəstəliyi olsun, qaraciyər olsun, mədə olsun, nə olsun, ya da yediyimiz qida olsun, çuğundur yersən qırmızı olar. Yəni, bu başqa bir məsələ. Bir də müəyyən dərman preparatları var ki, onlar xüsusilə sidiyə rəng verirlər, əməlli başlı rəng verirlər, bunda da diqqətli olsun insanlar. Yəni, gələn iyilər də dərman preparatlarından asıl ola bilər, qidadan da asıl ola bilər. Bəli, qidadan da asıl ola bilər. Məsələn, bir xanım çuğundur şirəsi içmişdi, çox yaxşı xatırlayıram, deyir, səhər görüb qorxmuşdum qan rəngində, sonra deyir, xatırladım ki, axı çuğundur şirəsi içmişəm. Ümumiyyətlə, sidikdə qan olarsa, var mikrohematuriya, mikro xırda hematuriya qan deməkdir. Görünməyən formada. Uriyada çıxmadı. Yəni, xırda qan kürəcilərin çıxması, bu gözlə görürüm, bu mikroskop altında tabur. Var makrohematuriya, artıq qan gedir sidiyə. Bu zaman xəstədə qan ət suyu rəngində olur. Yəni, bu... Qarşıq olur da, o da artıq bir. Bu, artıq böyrəyin xrankil tab xəstəliyindən xəbər verir. Bu, yəni, pielonefritdə o da bilər. Əsas qan sidikdə görünürsə, bu, glomerulonefritdir. Doktor, indi biz buradan bağlanırıq Dünya xanıma. Dünyaya. Dünya xanım, eşidirik biz sizi. Salam, hər vaxtınız xeyir olsun. Yer kirəsi. Alo.
Buyurun, sualınızı eşidir, zəhmət olmasa. Alo. Bəli. Biz sizi eşidirik, siz bizi eşidirsinizmi? Başlayın bizim. Alo. Buyurun. Valla, Gagarin'dən danışanda daha rahat alınmışdı məncə. Dünya xanımdan biz danışa bilin. Yenidən bir bağlantıya cəhd edirik. Mən xahiş edirəm ki, evdə sakit bir yer seçin. Televizyonun səsini alın və biz sizinlə rahat danışa bilək. Çox xahiş edirəm sizdən. Və əgər evinizdə şəbəkənin zəif olduğu bölgə varsa, oradan biraz qaçın, əgər mobil telefondan zəng vurmuşsunuzsa. Biz eşidəcəyik, Dünya xanımı eşidəcəyik. Böyrəklə bağlı çoxlu sual gəlir, sistemlə bağlı zəng vururlar. Bayaq sizin vurguladığınız məsələ uyğun olaraq, zənglərin 90%-i sistemlə bağlı qadınlardır. Kişilərdə yaxşı, qadınlarda dediniz ki, biz, bu kanal geniş olur, nə bilim, orada daha qısadır yol, daha rahat olur və s. və ilə xır. Kişidə niyə olur? Kişidə ümumiyyətlə sistit belə deyək də, bayaq dediyim kimi 10 qadının 8-də sistit olursa, 10 kişinin 2-sində ola bilər, ehtimaldır. Yəni olmaya da bilər. Bu dediyimiz kimi sidik kanalın anatomik quruluşuna qədər. Yəni qadınlarda dediyim kimi genişdir kanal. Bu infeksiya daha tez gəlir, amma kişilərdə sidik kanalı dardır. Kişilərdə də sistit ola bilər, amma kişilərdə sistiti inkar etmək üçün, yəni daha doğrusu sistit diaqnozu qoymaq üçün birinci növbədə sidik kanalın iltihabı, uretriti imtina eləmək lazımdır. Yəni bundan şübhədən çıxmaq lazımdır ki, inkar eləmək lazımdır. Və ondan sonra artıq demək olar ki, bu sistit ola bilər. Amma kişilərdə sistitin verəcək, qadınlarda sistit necə fəsad verir? Sidiyə dəfələrlə getmə, bəzən gecələr durma, sidiyə yandır göynəmə. Bu kişilərdə artıq prostat problemlərində çıxır ortaya. Ona görə də bəzən xəstələr də qarışdırırlar. Deyirlər ki, məsələn, 50 yaşında bir kişi gəlir ki, məndə sistit var. Yaşına baxırsan, prostat problemində daha çox oxşur nəinki sistitə. Ultrasəs müayinə edirsən, sidik kisəsini doldururuq biz. Ya maye vasitəsilə, ya süni şəkildə. Müayinə edir ki, artıq prostat vəzində böyümə var, adenom var. Bu sistit əlamətləri verə bilir. Eyni ilə oxşardır. Sidiyə gedəndə yandırma, göynəmə, gecələr durma, çətin sidik frazı, damcı-damcı sidiyin gəlməsi və hətta dediyimiz kimi qadınlarda necə kişilər, göz yaşı olma və ağrılı. Həddən artıq gücəndikcə də belə, yenə o 2-3 damcının artıq sidik gəlmir və bayaq qeyd etdiyim o pollakuriya, ağrılı sidik frazı və paradoksal işuriya, damcı-damcı sidiyin gəlməsi kişilərdə də müşahidə olunur. Necə diferensiyasiya edirsiniz, doktor? Diferensiyasiya necə edirik? Birinci növbədə sistiti bilmək üçün o gedən sidiyi müayinə edirik biz. Adi laborator müayinə, sidiyin ümumanazi. Yəni, bunu artıq pasiyent bilə bilməz, həkim lazım. Bəli, qadın kişi sidiyini analizə veririk. İkisində də eyni əlamətdir. Qadında sistitdir, kişidə sistit deyil. Niyə bilirik bunu biz? Əgər sistit varsa, burada 100 minə qədər bakteriya olur, 250 min, 25 minə, 250 minə qədər leukosit olur. Və leukositin sayı artdıqca, bu artıq böyrəkdə xranki pielonefritin olmasına dəlalət edir. Amma kişinin verdiyi sidiyin analizində leukosit yoxdur. 3-4 dənə. Bakteriya yoxdur, 2-3 dənə belə. Selik var 2 plus, müsbət, 3 müsbət. Bu, o demək deyil ki, o nəticəndən biz deyək ki, kişidə sistit var. Xeyr, ola bilər böyrək problem olsun. Yenə də böyrəkdən olan infeksiya gəlir sidik kanı axar vasitə, sidik kisəsinə və orada problem yarada bilər. Amma o yaşda adamlar üçün, yəni o sidik problemi olan adamlar üçün kişilərdə 2 şeydən şübhələnirlər. Biri uretritdir, sidik kanalın iltihabı, bir də prostat vəzinin adenomasının, adenomaları. Daha çox bunlar hiperplaziyalardır, bəli, daha çox onlardır. Bunları inkar edəndən sonra sistit diaqnozu qoymaq var. Amma təəssüf olsun ki, rast gəlinmir onların imkanı. O elə vəziyyətdə gəlirlər ki, artıq adenoma olur, məcbur olursunuz cərrah əməliyyatı olur. Sizdən keçmiş. Müalicə, bəli. Doktor, Aytən Qəmbərova izləyicimiz telefon xəttindədir, deyirlər. Eşidə bilirik. Aytən xanım, salam. Salam, salam. Hər vaxtınız xeyir olsun. Sizdən bir yazı sağ olun. Buyurun, eşidirik sizi, sualınızı eşidək, zəhmət olmasa. Həkimin sualım var, bə. Elə bir ki, məndə böyrək üşüməsi olur. Patlayan üşüyür də, bilmirəm nədəndir. Elə bir ki, ya soyuq dəyəmədir, nədir, bilmirəm, amma patlayan üşüyür. Üşümə hissi. Üşüyür də, elə bir ki, bayraq qışda da nə qədər qalın geyinirəm, onu məcbur olunam ona görə ki, üşüməsin. Və yatanda da qalın bağlayıram, yeni üşüməsin, daha o dərəcədə bezdirim. Bir də həkimin nə dedisə, mənə uyğun bəzi şeylər dedi, çünki bu asqırma ilə, gülbət güləndə o sidiyin gəlməsi. O məndə heç kəsdən eşitməkdim, amma bu həkim dedi ki, sinirlə bağlı. Çünki mən bir dəfə əsəbləşdim, qışqırdım, məndə o bir də gördüm ki, o yarandı, həmin şey yarandı da. Sidiyini yaracaq düşmüşsünüz. Bir oldu o məndə problem, bir də ki, böyrək pastayan üşür, bir yaz üşüdükdən sonra başlayır ağrımağa.
Biraz üşüyür, sonra da başlayır ağrımağa ve bilirəm ki, yaşını. Üşüyür de soyuq deyilir. Yaşınız neçədir xanım? Can? Yaşınız? 48. 48. Bak, bu problem nə vaxtdan var? Böyrək üşüməsi deyirsiniz. Çoxdan, çoxdan. Çünki mən bir dəfə neçə il bundan əvvəl qışda nadi bir yerdə yatmışdım, üşüyürdüm. Ona görə ondan sonra başladı bu baş verdi, böyrək üşümələri. Bu ilə bağlı ümumiyyətlə müayinədə, müalicədə falan olmuşsunuzmu? Nəsə qəbul edəmişsinizmi? Bir dəfə olmuşam həkimdə, bir dəfə. O, onda iki il bundan əvvəl dedi ki, böyrək üstü sinirlə bağlıdır. Böyrəklərin üstündəki güya sinirlər var axı. Böyrək sağlandı, mənə demişdi, böyrək sağlandı, amma sadəcə olaraq sinirlər üşüyür, vəssalam. Elə bu. Bir də dərman yazmışdı, otlardan ibarət, onu qəbul eləmişəm, başqa heç bir şey təklif getməyib. Aydın. Sualınız var mı? Yox, sualım yoxdur. Təşəkkür edirik zənginiz üçün. Ümumiyyətlə, böyrək üşüməsi deyilən belə bir şey yoxdur. Və xanım da böyrək üşüyə bilməz. Böyrəyin 3 qat dəri örtür və pi toxması. O iltihab olunan paranefrit deyirlər ona. Yəni, iltihabı böyrəyin pi toxmasının içindədir, belə deyək. Və orada küçük kapsul var ki, o böyrək o qədər qoruyucu, yəni qorunur ki, demək olar ki, bütün orqandır. Qara ciyərdə qliston kapsuludur, böyrəkdə də var kapsullar. Və onlar hamısı peritonun içində, bir dənə pərdənin içində yerləşirlər və onlarda üşümə deyilən bir anlayış, xəstəlik yoxdur. Sadəcə, o xanım dedi ki, hiss ola bilərim onda, belə bir hiss ola bilər. Məsələn, insan var ki, deyir, ayaqlarım soyuqdur, üşüyür. Ola bilər, ayaq qan dövranı, gedirlər, doplər onlar damar müayinəsindən heç bir problem çıxmır, normal qan axını var. Niyə üşüyür? Qan isidməlidir. Bu artıq nevralgiyadır, sinir ağrısıdır. Bəli, yəni bu, əgər böyrəkdə bir ciddi problem yoxdursa, yəni, iltihabı xəstəlik yaşına uyğun olaraq, sallanma deyək, digər orqanların, əsasən də mədə bağırsaq sisteminin və digər bir problemlə köklüyü onda pi qatının böyrəyə sıxma, yəni qıraqdan, kənar yerdən təzik yoxdursa, bir narahatlıq yaratmırsa, bu böyrək üşüməsi, bu sırf nevroloji əlamətdir. Və bu, belə deyək də, bunu nə qədər isti bağlasan da, nə qədər isti saxlasan da, bu keçib gedən bir şey deyil. Bunun müalicəsi üçün nefrologa yox, nevrologa müalicət olunmalı. Böyrək üstündə sinirlər deyəndə, yəni mən deyərdim ki, həkim deməz ki, böyrək üstündə. Sinir hər yerdə var. İnsanın başının tükün dibində atmış, ayağın tırnağın ucuna qədər hamısı sinirdir. Biz hiss eləyiksə, o sinirlə bağlı, qıcıqlanma olur. Və hamısı da mərkəz sinir sistemi vasitəsilə idarə olunur. O nevroloji müayinə olunsa və nevrologun yanında müalicə alsa, o əlamətdə keçə bilər. Bunun üçün nə? Uroseptiklər böyrək üçün. İstəyir təbii ot olmasın, kimyəvi maddə olsun. Ya sidik qovucular, ya digər ağrı kəsicilər, ya üstdən istifadə olan yerli kremlər kömək eləməz. Xeyr. Yəni, bu böyrək üşüməz deyə bir anlayış yoxdur. Doktor, sistit problemini biz dedik, əlamətlərini vurguladınız. Məsələn, xanımlar, sizin saydığınız əlamətləri başqa hansı xəstəlikdə yaşaya bilərlər? Çünki o əlamətləri özlərində indi eşidib, o dəqiqə sistitdən şübhələnməsinlər, yəni sırf olaraq və özlərdən diaqnoz qoymasınlar. Və salam, mən sistitdən gedir aptekdən nəyə söylənir, gedir alır, istifadə edir. Birinci növbədə hər hansı bir problem olarsa, həkimə yaxınlaşmaq lazımdır. Yəni, öz başına dərman atma qəbulləmək olmaz və hətta öz başına qəbul edilən bir ağrı kəsicinin nə fəsadlar yaratdığı bizim praktikamızda görsəlir. Yeri gəlmişkən, həkimə yaxınlaşmaq demişkən, mən onu vurgulayım. Baxın, Rəşid Mahmudov bu gündən etibarən 10 gün ərzində tam ödənişsiz həkim qəbul aparacaq. Həkim müayinəsinə söhbət gedir. Bu tamamilə ödənişsiz olacaq. Sadəcə olaraq, üst tutursuz və deyirsiniz ki, bizi yaşamaq gözəldir də. Murad sonra efirdən səsləndirən dedilər ki, tamamilə ödənişsiz həkim qəbul keçirəcək Şəhqəq klinikasında və sizi Rəşid Mahmudovun otağına yönləndirəcəklər və siz orada müayinə olunacaqsınız. Həkim müayinəsi olacaq. Bunu da nəzərinizə saxlayın. Sistit, yəni birinci əlamətlərini həkimə getməyəcək. Getmirsə həkimə, aptekə tuturlar, dərman istəyirlər. Bu dəqiqədə ən məşhur dərmanlardan, sistitdən istifadə olunan dərmanlar sidik qovuculardan istifadə edirlər və yüngül spazm götürən. Yəni, ağrı olmasın, bəli, və oranı sidik kanalı genişləndirsin. Bəzən sistit əlamətləri olur, eyni ilə eyni əlamətdir, amma sistit deyil. Doktor, üzr istəyirəm, bizə profesorumuz deyir ki, indi reklama çıxacaq. Yəni, reklama çıxaq, ondan sonra daha ətraflı danışın. Olar mı? Olar, olar. Yəni, bu hansı əlamətlər insanları aldada bilər ki, qarışdırarsınız başqa bir şeylə, ya da özünüzdə həqiqətən dərd eləyərsiniz və səlam, məndə də sistit var, böyrək çalışmaz olacağını, yəni biləsiniz, onları biz deyəcəyik. Qısa reklam fasiləsindən ayrılırıq, o ərəfədə zənglər gəlir, biz eşidəcəyik imkan daxilində, vaxt çərçivəsində. İndi
böyrəkdə özünü göstərən sistit problemi əlamətləri ilə insanı necə çaşdıra bilər? Ya da ki, hansı əlamətlər təkcə sistitdə yox, başqa şeydə də özünü göstərə bilər? Birinci növbədə bayaq qeyd elədiyim kimi bizə bir evoluq xəstə müraciət edir sistit əlamətləri ilə. Yəni, sidiyə tez-tez getmə, yandırma, göynəmə. Biz müayinə apardıq. Sidin müayinəsində, ultrasəs müayinədə nə sidi kisəsində problem var, nə sidin müayinəsində. Problem nədə çıxdı? Uşaqlar yolunda. Və ona görə də orada artıq müayinə elədik ki, orada şiş var. O şiş, uşaqlar yolunda olan şiş, sidik kanalını sıxır, eyni ilə sistit əlamətləri verir. Mexaniki təsir içərdə sistit əlamət verir. Bu hissi yaşayır insan, bu problemləri görür, amma sistit deyil. Sistit deyil, xeyr. Bu artıq ginekologun müayinəsi lazımdır. Artıq biz yönləndiririk xəstəni ginekologa, orada olan şişi müayinə edir. Əgər müalicəlikdirsə, müalicə edir. Və yaxud da ki, nədənsə şübhələnlərsə, oradan bir material götürür və orada əkilməyə verilir, biopsiya deyək. Onun nəticəsində uyğun olaraq ya müalicə, ya əməliyyatdan istifadə edir. Yəni, ən çox sistit əlamətləri qadında uşaqlıq yolu problemlərində daha çox rast gəlir. Və bu, başqa bir sahədə də ola bilər sidik kisəsində digər bir. Məsələn, sidik kisəsinin şişlərində, divertikulda deyək, kiləşmədə sidik əlamətləri ola bilər sistitə. Amma bu, həmişə də sistit deyil. Əslində, bu barədə biraz daha ətraflı danışaraq, əslində, burada biz uroloji problemlərdən danışdıqca, sidik kisəsinin problemlərindən danışdıqca, ginekologun üzərində çox dayandıq və biraz ətraflı toxunarıq bu məsələyə. Yəni, madam ki, bu qadının üzləşdiyi problemdir, burada onların da öhdəsində çoxlu iş düşür. Çünki bu problemləri adətən xanımlar öz ginekologlardan daha bəlkə də rahat danışırlar. Yəni, bir nefrolog yanına, urolog yanına gəlməzlər və bəlkə də ginekolog yanına gedirlər adətən belə şeylərdə. Tamam, qədər utansız. Təbii, təbii. Müraciət eləmir. Təbii. Və bu arada bir tədbiri sizə təqdim eləmək istəyirik. Nə ilə bağlı? Adətən insanlar eşidirlər, tez-tez biz efirimizdə doktorlarımızla söhbət əsnasında onları özləri də vurğuluyorlar. Davamlı, belə deyə, təkmilləşdirmə kursları, onların daima yeniliklərlə tanış olması, xarici ölkələrə üz tutması və hətta klinikaları biz sizə təqdim edəyəndə bunu üzərində dayanırıq bu, belə deyək, mövzunun ki, onlar xarici ölkələrlə daha çox ünsiyyətdə olurlar, qarşılıqlı tibbi biliklərini paylaşırlar və s. Bax, Səhiyyə Nazirliyi də bununla bağlı geniş bir tədbir keçirib, xüsusilə həkimlərin üzərinə diqqəti çəkib və onların təhsilinin üzərinə diqqət çəkib. Onu bir izləyək. Davamlı tibbi təhsil həkimlərin bilik və bacarıqlarının artırılması üçün nəzərdə tutulub. Səhiyyə Nazirliyinin Elmi Tibbi Şurasının sədri Qurbanxan Müslümov bildirir ki, təcrübə indiyə qədər bir çox həkimin peşə vərdişinin zamanla itdiyini göstərir. Artıq həkimlər 5 ildən bir sertifikasiya imtihanından keçəcəkləri üçün öz əllərində daim işləməlidir. Davamlı tibbi təhsili müxtəlif yollarla əldə etmək mümkündür. Distant öyrənmək, master klaslarda, ixtisas artırma kurslarında iştirak etmək olar. Bütün bunlar həkimlərə sertifikasiya imtihanına girmək üçün ballar qazandıracaq. Amerikaya gedib bir kongresdə iştirak edib o balı qazana bilər, Almaniyaya gedib o balı qazana bilər və yaxud artıq Azərbaycanda bütün bu tədbirləri Azərbaycanda o məkanlar, treyning mərkəzləri qurulmaqdadır. Artıq həkimləri təkmilləşdirmək üstündə onun üçün bir infrastruktur formalaşmaqdadır və insanlar həmin yerlərdən mütləq o balları toplamalıdır. Əks halda onun növbəti diplomunu təsdiq elətdirmək üçün sadəcə sənəd vermə hüququ olmayacaq. Müsahibimiz bildirir ki, hazırda ən böyük çətinlik bölgələrdəki həkimləri davamlı tibbi təhsilə cəlb etməkdir. Çünki regionlardakı infrastruktur paytaxtdakı qədər yaxşı deyil. Amma Səhiyyə Nazirliyi bununla bağlı işlər görür. Kongreslərin həmin treyning kurslarının Azərbaycanda təkcə Bakıda yox, eləcə də region mərkəzlərində təşkil olunması haqqında düşünməliyik və o yönümdə də artıq yetərincə əhəmiyyətli addımlar atılmaqdadır və bu yaxınlarda siz özünüz onun şahidi olacaqsınız. Azərbaycanın böyük regional mərkəzlərində bu cür beynəlxalq səviyyəli tibbi kongreslərin treyning kurslarının təşkil olunmasına start veriləcək. Qurbanxan Müslümovun sözlərinə görə bəzən həkimlər xaricdəki seminarlara gedərkən də dil bilmədikləri üçün çətinliklə üzləşirlər. Buna görə də onlar özləri aktiv, yenilikləri öyrənməyə meyilli olmalıdır. Mütəxəssis düşünür ki, yaxın illərdə davamlı tibbi təhsil bütün ölkəni əhatə edəcək və onun faydasını görmək mümkün olacaq. Telefon xəttində tamaşaçımız var. Alo. Salam əleyküm. Salam, hər vaxtınız xeyir olsun. Xanım, mənim sualım doktorumuzadır. Buyurun.
Mən 4 dəfə əməliyyat keçirmişəm. 2 dəfə sidi kisəsindən, 2 dəfə böyrəkdə. Aha. Deməli, mən axırıncı dəfə mən əməliyyat olduğum zaman mənim böyrəyimdən çıxartdığım daş analizə göndərdik. Ki, yəni bu daşın nədən, hansı səbəbdən yığıldıqlarını bilək və bu daşın tərkibinin nədən ibarət olduğunu bilək. Və mənə deyildi ki, bu daşın adı sinseyindir. Sisteyindir. İndi mən bilmək istəyirəm ki, bu sisteyin daşı təbii yollarla, malcə ilə tökülə bilər yoxsa yox? Neçə yaşınız var? 30 yaşım var. O, deməli, sidi kisəsində də olub bu, həm də böyrəkdə olub, düzdür? Bəli, sidi kisəsində də olub. Qabaq elə bir ki, uşaq yaşlarımda olubdur mənim sidi kisəmdə, amma böyrəkdən ardı heç bir ildə öyrə əməliyyat olduğum. Yenə bu dəqiqə gedib uzaya düşmüşəm, hal-hazırda yenə böyrəyimdə daşlar var. Bir də üzr istəyirəm, bir də sual verim. Mənim elə bir sol böyrəyimdə büzüşmə var, sağ böyrəyimdə böyükdür. Bu yəni, onun nəsə bir problemi ola bilər, o təbii yolla olan malicənin. Oldu, aydınlı, indi sualınıza cavab verim. Ümumiyyətlə, sisteyin zülaldır. Yəni, bu bədənə lazım olan zülaldır. Və bu artıq mədə-bağırsaq sistemin problemi olduqda, artıq bunlar böyrəkdə yığılmağa başlayır. Amma xəstənin dediyi kimi, böyrək büzüşməsini ən çox yaradan mərcanvari daşlardır. Bu, bəlkə sisteyin yox, mərcanvari daş olur. Bunlar müayənədə qarışa bilirmi? Bəli, ola bilər qarışsın. Çünki oksalat, urat bəzən gözdən qaçan kristallardır, daşlardır. İstəyər sisteyən olsun, istəyir mərcan. Amma mərcanvari qaça bilməz, çünki mərcanvari sidiyin analizində görsənmir. O, ultrasəs müayənədə baxırsan ki, yumurta boyda daş oturub ləyənin içində. Artıq bu böyrək çatışmazlığı yaradır 100%. Bunun böyrək büzüşməsi yaratmaz səbəb dediyinə kimi, o çox cümən ki, danışdığı sözlə daşın tərkibi düz gəlmir. Bu problemi ən çox, büzüşməni yaradan mərcanvari daşdır. Və bu təkrar sizdə əmələ gəlirsə, sizdə mədə-bağırsaq problemlərindən ən əsas da qaraciyər, ödüyorlar və mədəaltı vəz. Qanda göstəricilər var və silikdə. Onları yoxlamaq lazımdır. Onların normadan yuxarı olur. Bəzən biz mərcanvari daş xəstəsi gəlir, baxırıq, qanda amilaza miqdarı normada 220-yə qədər olmalıdır. Olur 1200, 1500. Hətta mənim bir xəstəmdə olur 2700 olub. Onu müalicə eləmişik, yəni normaya qədər gətirib çatdıra bilmişik, bir 6-7 ay müddətində. Çünki hər deyəndə müalicə tabi olmur. Və bu adam demək olar ki, ayda iki dəfə gedib bu litotripterlə, zərbə dalğasından daşını götüzdürür. Bəli. Amma sisteyin daşlarının böyrək çatışmazlığı hər halda gətirib çıxarda bilər, böyrək büzüşməsi verə bilər. Amma siz yaxşı müayənədən keçməyinizi məsləhət görürəm ki, bu mərcanvari daşa daha çox oxşuyur. Yəni, klinika ilə, yaratdığı fəsadla daşın adında bunlar eynili təşkil eləmir. Yəni, burada mərcanvari daşın yaratdığı problemə daha çox oxşuyur xəstələki. Nəinki sisteyin daşına. Amma sisteyin daşları bəli, müayənə ilə, yəni konservativ istəyir, kimyəvi dərman istəyir, təbii yollarla müalicə olunur bir şərtlə ki, onun əmələ gəlmə səbəbi tapılsın. Mən şəxsən xəstənin yanıma gəlib böyrək kristalları müşahidə edirəm, böyrək kristallarını bədəndən xaric eləməyə çalışmıram. Mən onu xaric edəcəm, 2 aydan sonra bir əmələ gələcək. Ona görə birinci biz tapırıq nəyi? O kristal niyə orada yaranır? Bəli, niyə yaranır? Nə pozuntusu yaranır? Ümumi deyirlər mübadilə pozuntusu. Belə bir anlayış yoxdur tipdə. Mübadilə, hansı mübadilə pozuntusu? Zülaldır, karbohidratdır, yağdır, ya başqa bir doymuş-doymamış yağlar var orada, hansı proseslərin pozulmasına əmələ gəlir bu. Ona görə gedirsən, yəni mən inanmıram həkimlə beləsə, amma xəstələrdə bəzən var, bir o birisində deyir ki, böyrənin daşı var, deyir maddə mübadiləm pozulub. Nə maddə mübadiləm? Belə bir söz tipdə yoxdur. Hansı maddə? Onu tapmaq üçün də gəlməlidir xəstə kimin yanına. Bir əyanı qəbula gəlib, ondan bir anamnez toplamaq lazımdır. Anamnez toplayandan sonra ki, aşkar olunanda nə isə şübhəli qalarsa, artıq göndərirsiniz laborator və instrumental müayinə, ultrasəs və laboratoriya. Doktor, o belə deyək, maddələr mübadiləsi belə deyilir, geniş olaraq elə deyirlər ki, siz demişkən, yaxşı, onun belə kökünü tapmaq rahatdır mı? Ümumiyyətlə, maddələr mübadiləsi birinci növbədə asılıdır həzm sistemində. Bu da başlayır, yəni bəzi xəstələr bu sözlərə incirlər məndən ağızdan. Quru yemək ağızda 40 dəfə çeynənməlidir. Kim çeynəyir? Heç kəs. Sulu yemək 30 dəfə. Görün, indi biz 4-5 dəfə çeynəyirik, uduruq və bizim mədəmiz nə vəziyyətlərə qalır. Mən məsələn, insanı üzr istəyirəm,
o ev quşlarına fərqləndirən cəhət var. Onlarda iki mədə var. Əzələli mədəsi olan dişi yoxdur. Olan əzələli mədəsi bizim dişimizdir. Bəli. Orada un halına salır, keçirir vəzli mədə orada sorulma gəlir. İnsanda dişdir. Bəzi, bax, ən çox da bu sonradan qoyulan dişlər ki var, onlar qidalanmaya təsir edir və dişin olmaması, yeməyin eləcə udulması mədə bağırsaq problem və nəticədə də böyrək problemlərini gətirib çıxarda bilir. Valla, siz deyirsiniz 5-6 dəfə çeynəmək, insan tanıram, heç çeynəmir. Bəli. Necə udur onu, heç elə onu bilmirəm. Yox, ümumiyyətlə udurlar. Quru yeməyi, heç 40 dəfə demirəm. Quru yeməyi çox yox. 15 dəfə çeynəyəndə. Ümumiyyətlə, əslində insan qidanı udmamalı. Siz belə danışdıqca mən özüm-özümdən utandım. Niyə? Sən də mi udursan? Çünki yəni, mən həqiqətən yeməyi yəni, az şeyləyən adamam, özümdən asılı olmayaraq. Hı. Mən yox, amma mən hər hansı bir adi bir, keçmir boğazımı. Bir tikə çörəyi, heç nəsiz, quru çörəyi, ağızda 15-16-17 dəfə çeynəyəndə artıq öz-özünə gedir o. Bir müşahidə eləyin onu. Öz-özünə gedir o. Doktor, yəni, indiki həyat üzr istəyəm, o müşahidə eləməyə bizə vaxt yaratmıyor. Bəli, bizim qidalanmamız normal deyil. Elə qaça-qaçda. Günorta qaça-qaç, səhər qaça-qaç, axşam qaça-qaç, nə çox insan, işləyən insan da adətən belədir. Valla, yəni bu zəmanə insanları da belə formalaşdırırıq. Ona görə də... Yəni təkcə bizdə yox. Ona görə də Azərbaycanda bizim ölkədə elə bir insan tapmazsan ki, mədəsində problem olmaz. Hamı da var. Adi yüngül qastritdən başlamış, eroziya, xora və axırda yara. Yəni bəzən xəstələr uzun müddət belə gəzirlər. Yara ilə gəzirlər. Mütəmadi malicəli, ağrı keçdirməli normal, xeyr. O yara iki problem yoxdur, ya qanaxma ya da başqa bir problem. Ağrı keçmək demişkən, bayaq bizim interaktivdə bir sualımız var idi ki, ağrı keçicilər, mədə olsun, baş olsun, nə bilim nə, orqanizmdə ağrı oldu, hamı gedir ağrı keçici alır atır. Çox səhv bir adımla mı edirik? Böyrək çalışmazlığına səbəb ola bilərmi? 22% düşünür ki, bizim izləyicilərdən bəli, səbəb ola bilər. 36% deyir ki, ə qardaş, bir dənə ağrı kəsici atıraq, onda da deyirsiniz, gətməyək mi? Qalınlar deyir ki, biz bilmirik. Yaradar mı, doktor? Ümumiyyətlə, baxır ağrı kəsiciyə. Hansı ağrı kəsicilər, hansı fəsadlar verə bilər? Ümumiyyətlə, daxildən qəbul olunan tabletkalar, böyrək çatışmazlığın qoyaq bölkəri, mədə barsa problem yarada bilər. Amma vena daxili və əzələ daxili vurulan ən əsas da ən güclü ağrı kəsicilər, yəni bu, belə deyək də, psixotrop dərmanlardan atmış narkotik analgetiklərə qədər. Bunlar bəli, böyrəyin filtrasiya prosesini pozur və yumaqçıq dediyimiz kimi bir böyrətdə 1 milyon 300 min, 1 milyon yarıma qədər nefron olur, filtr. Və sidi oradan plazmadan süzülür qanın plazmasına. Və o dərmanlar o süzülməni ləngidir. Və ləngitdikcə artıq nefronların sıradan çıxmasın. Deməli, haradasa, belə deyək də, dolayı yolundan da olsa bəli. Ağrı kəsici atmaq yox, amma daimi olaraq dolayı olaraq insan orqanizmində bir problem olarsa və eyni zamanda ağrı kəsicilər də nəzarətsiz qəbul olunarsa, böyrəyə çalışmazlığını gətirib çıxara bilər. Bəli. Onda o 22%-i də bəli deyəm. Onları buradan təbriklər, təşəkkürümüzü bildiririk iştirakınıza görə. Bizim bir məsələni mən vurguluyum. Bax, həkim qeyd eləyirik. Deyir ki, yoxlamaq, amanda yoxlamaq, orqanizmdə olan nəyisə varsa, iş-işdən keçmədən yoxlamaq. Bugündən etibarən 10 gün ərzində Yaşamaq Gözəldirin adından siz geçsəz, üz tutsaz Şərqərb Klinikasından. Şərqərb Klinikası da haradadır? Azadlıq metro stansiyasının yaxınlığındadır. Binəqədiyə gedən yolun üstündədir. Və üz tutsaz, desəz ki, mən gəlmişəm Rəşid Mahmudovun görüşünə, qəbuluna və sizi tam ödənişsiz həkim müayinəsindən keçirəcək. Bu bir mənalı olaraq. Telefonları mən vurgulayacağım. 263-38-38 070 ilə zəng vura bilərsiniz. Şəhər telefonu da var, 012 ilə 563-38-38, bu da şəhər telefonu. Bu dəqiqə zəng vurub siz ətraflı məlumat əldə edə bilərsiniz öz probleminiz barəsində. Bu institutdən danışdıq. Amma bir nefrologun məşğul olduğu sahə elə genişdir ki, və böyrək ilə bağlı həqiqətən də insanlar son dövrlərdə nefrolog adını eşitdiklərinə görə bir balıcı sirli sahədir həm də. Bəzən düşünürlər ki, yaxşı, nefrolog böyrəkdə nəyə öyrənir, nəyə araşdırır? Böyrəyin cərrahiyə qədər ki, bütün problemləri, bax, nefrologun sahəsidir. Ağrısıdır, acısıdır, narahatlığıdır, şişməsidir, irtihabıdır, dolmasıdır, suyuna, nə bilim, nədirsə. Və bunlar hamısı bu sahənin insanların araşdıracaq məsələdir. Üstə bilərsiniz, çox sağ olun gəldiniz, çox sağ olun bizim suallarımıza cavab verdiniz. Xanımlar daha çox boyun aktiv idilər zənglərdə, çünki özlərində bu problem daha çox yaşanır. Müzakirə edəcəyimiz mövzumuz elə xanımların xəstəliyidir, ona görə də birbaşa olaraq xanımların zəngi daha çox idi. Doktor, çox az qalıb vaxtımızda, son olaraq bunun da zəhmət olmasa vurgulayın, soyuq mayenin qəbul olunması nə dərəcədə qorxuludur böyrək üçün və eyni zamanda sidik kisəsi üçün?
Çünki elə insanlar var ki, məsələn, soyuq içmə götürüb birbaşa su içə bilirlər. Və enzim deyirlər, soyuq içmə böyrəyin xəstələrində, yəni, nə bilim, daş olar, nə olar, soyuq olmasın. Soyuq mayenin qəbul olunması sistitin etiologiyasına var. Hı-hı. Sistit yarada bilər. Bəli. Yəni, şərt odur ki, sistitin yaranmasında birbaşa infeksiya olsun. Hı-hı. O soyuq olub, sonra da infeksiya da gələ bilər ora. Amma soyuq mayelərin ümumiyyətlə ağız damında insan belə deyir, 30 dərəcəyə qədər temperatur olmalı ki, nə çox isti, nə də çox soyuq. Tam olmur. Və biz soyuq suyu qəbul eləsək belə, bu mədə bağırsaq sistemindən sorulub, artıq belə deyək, böyrəyə çatınca bu isinir haradasa, qan dövranına qoşulur. Amma bunu mütəmadi yay ayları ərzində, gün ərzində 2 litr və ondan artıq soyuq su qəbul edən adamlarda artıq heç sistiti qoyaq bir qırağa. Əgər xırda bir böyrək kristalı varsa, onu tərpədə bilir. Böyrək sancıları başlayır. Və əgər iltihab proses varsa, ya pielonefrit var, ya nefrotik sindrom var. Yəni, böyrəyin ən bəlalı xəstəliyidir nefrotik sindrom. Gələn verilişdə inşallah haqqında mən geniş məlumat verərəm. Bunu kəskinləşdirir. Sidikdə zülal miqdarını artır. Zülal bədən strukturdur. Bu soyuq o qədər qıcıqlanma verir ki, bu böyrək sancısına əlavə bu zülalların bədəndən çıxışını çoxaldır. Və bu zülal da hardansa gəlib qopur. Və mən sonda üzümü tutub xəstələrə demək istəyirəm ki, çalışın vaxtında müraciət edin həkimə. Sistit böyrək çatışmazlığınla nəticələnməmiş həkimə müraciət etmək lazımdır. Təşəkkür edirəm. Çox sağ olun gəldiniz. Dostlar, çox sağ olun gəldiniz. Var olasınız. Sabah saat 2 tamamda. Tam fərqli məsələni müzakirə edəcəyik. Anonslarımız gedəcək gün ərzində ARB-də. ARB-ni çevirmirsiniz. Bir-birinə maraqlı proqramlar təqdim etməyə çalışıram. Və sabah da çox maraqlı mövzumuz olacaq. Diqqətiniz bizdə olsun. ARB-nin efirini ümumiyyətlə çevirməyin. Bizi izləməkdə davam edin. Sağ olun.